Assalamu alaykum. Elməl deyir ki, heç bir insanda iki şey davamlı deyil. Mütləq dəyişir. Birincisi insanın təbiəti, ikincisi insanın şəkli, görünüşü. Heç kəsdə bu iki şey davamlı deyil. Təbiət odur ki, insan bir mərhələdə, ömrünün bir mərhələsində ola bilsin ki, təcrübəsizlikdən hər kəsə güvənir hər kəs etibarlı görür, hər kəs sadiq görür. Yaşadıqca, zaman gördükcə, saxtakarlar gördükcə insan bu təbiətini dəyişir, daha çox ehtiyatlı olur. Ola bilsin ki, təbiət dəyişikliyindən həmçinin insan, ola bilsin bir vaxtı qeybət eləyən, yalan danışan olur, sonra zamanla bunun çirkin bir əxlaq olduğunu bilir və tərk edir. Şəkil də insan nə qədər istəyirsən gözəl olsun, güclü olsun, o gözəllik və gücü davam etmir. Bir gün o da dəyişir, bir çiçək kimi solur.